Dəyərli izləyicilərim, axşamınız xeyir olsun. Axşam sizə gözəl bir dənə həyət evi çıxartmışam satışa. 3 nömrəli məktəbə, 3 nömrəli məktəbə yaxın ərazidə yerləşir. Marşrutlara yaxın ərazidədir və demək olar ki, Xırdalanın mərkəzindədir. Və gördüyünüz bu həyət evi təcili olaraq satılır, sənədi isə kupçadır. Daxil olaq, evin daxilindən tanış olaq. Hal-hazırda evdə təmir işi qurtarıb, sadəcə səliqə səhman yaranmalıdır. Qalan işlərdə əşyalar buradadır, bu yığ, köç, yaşa evdir. Bu hissədə belə bir mətbəximiz yerləşir, göstər mətbəxi. Gördüyünüz kimi mətbəx də hazırdır, mətbəx mebelinə qədər var və evin giriş hissəsidir. Girişdə də koridordan otaqlara bölünür. Burada belə bir qonaq otağımız var. Pəncərəsi öz həyətinə baxır. Və bu hissədə bir dənə belə böyük bir dənə yataq otağımız yerləşir. Dəyərli izləyicilərim, gördüyünüz kimi kifayət qədər genişlikdə yataq otağımız var və keçək sizə digər yataq otağı ilə tanış eləyək. Gəl qardaş, gəl. Buradakı bir dənə yataq otağımızı göstər. Gördüyünüz kimi dəyərli izləyicilərim, gözəl zövqlə təmir olunub, tamamlanma işləri gedib, sadəcə səliqə səhman qalıb. Ev təmizlərindən sonra ev çiçək kimi evdir. Girişdəki kafel metlarla döşənilib, tam hazır evdir. Qiyməti isə dəyərli izləyicilərim 82 min manata satışa çıxarılıb. Sənəddə kupçadır. Tezliklə əlaqə saxlayın. Səhifədə nömrələrimiz var. Bizi izləməyi unutmayın. Sağ olun.